Atina 12 ligasında Füzuli rayonunu təmsil edən Füzuli və Kərimbəyli komandalarının məşqçi heyəti və oyunçuları Ağcabədi rayonunda yerləşən Atina Süd Zavodu və Atina Agat Agro heyvandarlığı kompleksində olublar. Komandaların üzvlərini mehribanlıqla qarşılayan Atina Süd Zavodunun rəhbərliyi onları Süd Zavodundakı istehsal prosesi və fermada yaradılan şəraitlə yaxından tanış edib. Süd Zavodu və fermanın fəaliyyətini əyani şəkildə görən yeniyetmə futbolçular Atina Süd məhsullarının keyfiyyətinə bir daha əmin olublar. Qonaqlar Atina süd məhsullarının insan orqanizminə, xüsusən uşaqların sağlam böyüməsinə verdiyi faydalar barədə məlumatlandırılıb. Onlara göstərilən qayğıya görə minnətdarlığını bildirən futbolçular bu səfərin uzun müddət yaddaşlardan silinməyəcəyini qeyd ediblər. Səfərin sonunda yeniyetmə futbolçulara Atina şirkəti adından Atina süd məhsulları hədiyyə olunur. Qeyd edək ki, həyata keçirdiyi sosial layihələrlə diqqət çəkən Atina şirkəti oktyabr ayında AFF ilə imzalanan müqaviləyə əsasən U12 liqasına sponsorluğu öz üzərinə götürüb. Atina 12 Ligasının oyunları bölgeler üzere mərkəzləşdirilmiş qaydada 12 rayında təşkil olunur. 81 komanda mübarizə apardığı turnirdə 1114 futbolçu və 109 məşçi iştirak edir.